çaylarında təbii ki qaza herkesin ihtiyacı çoxalır. Kombi var, katelini var, xülasa. Yanvarın birinden elan elədilər ki, güya limitler sıfırlanır, güya əhaliyə yardım eləmsiniz. Azeri Qaz İstisalat Birliği, siz kimin başını qatırsınız? Yaxud da sizi o vəzifəyə qoyanlar bilirmi ki, siz nə iş görürsünüz ümumiyyətlə? Axşam 100 manat karta pul qoymuşam. Kombidi də tez xəşlənir. Dedilər şaxta olacaq. Bir dəqiqəyə sıfırladız. Səhər getdim. 50 manat yenə qoydum. 8 manat qaldı mənim hesabımda. Siz bizi ərəb sayırsınız. Biz Ərəbistandan gəlmişik. Rəqəmi bilmirik, pulu bilmirik, valyutanı tanımırıq, əski nazımızı bilmirik. Sizə kim bu ixtiyar verir insanlarda bu cür əylənməyə? Komissiya tələb edirəm. Dərhal gəlin, məsələni çözün. Dədənizə borcum yoxdur. Halal zəhmət çəkib qazandığımız pulu sizə üfürə bilmərik. Zəhmət çəkin, gəlin, səhvinizi düzəldin. Nəymiş, mənfiyə gedirmiş. Qaz qutaranda kəsməyiblər, güya mənə yazıqları gəlibmiş. Bu cür mənə köməliyiblər, öz-özünə mənfiyə gedib. Siz olasınız, mənfiyə bir qəpik verəsiniz adama. Nə oldu bugünəcə mənfiyə heç nə vermədiniz, bu il verəsi oldunuz? Elə bir şey yoxdur. Komissiya tələb edirəm, adım da bəllidir, familiyam da bəllidir, ünvanım da bəllidir. Novxanıya gəlirsiniz, probleminizi çözürsünüz. Çözməsəniz, şəxsən mən bu məsələ ilə bağlı artıq Azəri Qaza yox.